Azərbaycan Respublikası prokurorluğu sosial şəbəkələrdə Orduxan Teymurxan kimi tanınan Hollandiyada yaşayan siyasi imigrant bloger Orduxan Teymurxan oğlu Bəbirova qarşı cinayət işi qaldırıb. Onun haqqında rəsmi axtarış elan edilib. Məlumatda cinayət işinin qaldırılması barədə qərarın noyabrın 29-unda Bakı şəhəri Nəsimi rayon məhkəməsində verildiyi qeyd olunur. Orduxan Teymurxan 214.2 terrorizmə açıq çağırış, 220.2 kütləvi ixtişaşların təşkil edilməsi, 281.2 dövlət əleyhinə yönələn açıq çağırışlar maddələri ilə ittiham olunur. Prokurorluğun mətbuat xidməti və blogerin özü həmin informasiya ilə bağlı hələ ki şərh verməyiblər. Orduxan Teymurxan sosial şəbəkələrdə Azərbaycan hakimiyyətinin sərt tənqidçisi kimi tanınır.